Şəmkir rayonunda keçirilən toy məclislərinin birində qanlı olay baş verib. Hadisə şəhərin Nizami Gəncəvi küçəsində fəaliyyət göstərən şadlıq saraylarının birində qeyd alınıb. Toy məclisində birgə yeyib içən həm yerlilər sərxoş olduqdan sonra yersiz mübahisəyə başlayıblar. Uzun sürə mübahisə rayon sakini 20 yaşlı Ağaxan Abdullayevin çox saylı bıçaq xəsarətləri alması ilə yekunlaşıb. Yaralı dərhal Şəmkir Mərkəzi rayon xəstəxanasına çatdırılıb. Onun vəziyyəti orta ağır kimi qiymətləndirilir. Xəstə Abdullayev Ağaxan Həsənoğlu 23:30-da 1-ci cərrahiyyə şöbəsinə qarnının divarının 2 ədəd kəsilmiş, deşilmiş yarasına daxil olmuşdur. Müayinə zamanı məlum oldu ki, hər iki yara qarın boşluğuna nüfuz etmişdir. Xəstə təcili əməliyyat otağına götürüldü. Əməliyyat vaxtı məlum oldu ki, hər iki yara daxilə nüfuz etmiş, böyük bir zədələnmiş, daxili qanaxma əlamətləri olmuşdur. Xəstə əməliyyat olunmuş, hal-hazırda vəziyyəti keçmiş əməliyyata uyğundur. Aparılan istintaq tədbirləri nəticəsində müəyyən olunub ki, hadisəni 28 yaşlı rayon sakini Ramin adı Gözəlov törədib. Əməliyyat tədbirləri ilə adı çəkilən şəxs tutularaq istintağa təhvil verilib. Bakıda da mübahisə bıçaqlanma ilə sonuçlanıb. Bu dəfə